onu keçir də, belə deyək. Onun ki, aktual mövzular var ki, hansı ki, həqiqətən də klubları düşündürür, qayğılandırır, yəni belə. Yəni bugün əsasən yayımla bağlı. Birinci ilk növbədə bizim komitənin belə deyək, icra komitəsinin gündəliyinə saldığı qərar qəbul olunması münasibətilə, yəni hamımız bir-birimizi belə deyək, təbrik elədik komitə iştirakçıları bu son icra komitəsində qəbul olunan qərarla bağlı. Digər məsələ Rövnək müəllim dəstəklədiyi bir məsələ idi ki, tele-yayım məsələsi ki, Rövnək müəllim bunu klubları dəstəklədi və icra komitəsində belə deyək, qərara gəlmişdi ki, yəni tender vasitəsilə hansı televiziya vəsait ödəyəcək tədbirdə yayımlayacaq belə deyək, çempionatı. Bu məsələlər müzakirə olundu. Klublar tərəfindən artıq neçənci dəfədir müzakirə olunan məsələ legioner futbolçuların federasiyaya rüsum ödəmək məsələsi, üzvlük haqqı məsələsidir ki, bilirsiniz ki, bu üzvlük haqqı məsələsi, deməli, hər bir klub legioner futbolçuya görə, əgər o milli komandanın üzvü deyilsə və yeni ilk dəfə sifariş olunduğunda 20 min pul ödəyir və bu qəbul olmuşdu o vaxt ki, nə legioner limiti var idi, nə belə deyək, miqrasiya xidməti fəaliyyət, yəni hazırda artıq bu məhdudlaşdıran mexanizm var. Yəni legioner limiti hal-hazırda var və miqrasiya dövlət miqrasiya xidməti hər bir bura dəvət olunan əcnəbi haqqında məlumat toplayır. Ona görə də eyni zamanda bu faktorda təsir edir. Yəni çempionatımıza, klublarımızın durumuna və hesab edirik ki, yəni 3 legioner futbolçu pulsuz sifariş olunmalıdır. Yəni, bu dünya praktikasında da ümumiyyətlə, yəni bilirsiniz, belə bir şey az halda rast gəlinir. Yəni ki, legioner futbolçunu sifariş etdiyində pul ödəmək məsələsi. Ona görə ən azı 3 futbolçu sifarişi pulsuz olmalıdır. Yəni bura milli futbolçulara aid deyil. Və belə deyək, eyni zamanda da 21 ya 23 yaşına indi o məsələ dəqiqləşəcək. Gənc futbolçudursa, legioner futbolçu, gənc perspektivli futbolçuların, yəni biri var legioner, 30 yaşında legioner bizim çempionata dəvət olunur və bir də var ki, 19-20 yaşında gənc və perspektivli futbolçu cəlb olunur. Bunun arasında mütləq şəkildə fərq qoyulmalıdır. Ona görə elə bilirəm ki, növbəti iclasımıza artıq bunun mexanizmi hazırlanıb və ortaya qoyulacaq. Burada digər bir incə bir məsələ var. Deməli, biz bir legioner futbolçunu sifariş edirik. Tutaq ki, yanvar ayında sifariş olundu, bu mövsüm üçün pul ödəndi. Növbəti mövsüm üçün onun müqaviləsi 6 aydan sonra bitir, yenə pul ödəndir və yeni legioner cəlb olunda. Elə çıxır ki, bir legioner yerə görə 2 dəfə bir sezon ərzində sən pul ödəyirsən də. Yəni, bu da açığı deyim, yəni bugün reallıq var. Futbol klublarının maddi durumunun reallığı var. Yəni bu tək futbol sahəsində deyil. Bugün yəni onları sponsorluq edən şirkətlərin maddi durumundan asılıdır. Şirkətlər də müəyyən biznes məsələ, ekonomik durumundan asılıdır və bunlar hamısı bir-birinə bağlı bir şeylərdir. Və bugün misal üçün klubları çalışmaq lazımdır ki, xərclərini azaldıb gəlirlərini çoxaltmaq. Xərclərini azaldıb gəlirlərini çoxaltmaq istiqamətində müəyyən bir işlər görməliyik. Yəni bir klublar komitəsi olaraq da biz bu barədə yəni çalışırıq ki, öz lövhəmizi verək. Və yəni müzakirə olunan məsələ biri budur. Digər məsələlər deməli bu inşaat futbol var təşkilat. Hansı ki, bilirsiniz, klublara müəyyən məlumatlar, fitness analytics olsun, yaxud da digər yəni məşqçilər üçün məlumatlar belə deyək, ötürür, verir və bundan qabaq hər bir klub deməli, müqavilə bağlayırdı müəyyən məbləğləri. Amma belə baxanda o şirkət bir iş görürdü, sadəcə produktunu hamıya satırdı müxtəlif qiymətlərlə. Və bunu da klublar da müəyyən vəsaitlər ödəyirdi və bunun da qarşısını almaqdan özəl biz həmən şirkəti dəvət elədik. Müəyyən bir endirimli, yəni əvvəlki qiymətdən qat-qat aşağı bir qiymətdə hər bir kluba eyni məlumatı verəcək və bütün klublarda bunu qəbul edir. Təbii ki, yəni maddi xərc
hər bir klubda demək olar ki, bir xeylam azalır. Ona görə ki, həmən şirkət demək olar ki, eyni işi bir dəfən görür, amma hər kluba ayrı-ayrılıqda bunu satır. Ən azı 2 il. Ən azı 2 il olacaq və onların nümayəndələri də bu klasda iştirak elədi və belə deyək, öz yəni şərtlərini ortaya qoydu. Klublar da öz şərtlərini qoydu və növbəti 7 tur ərzində pulsuz o məlumatı klublara təqdim edəcək demo versiyasını. Yəni bəzi klublar var ki, artıq neçə illərdir onlarla əməkdaşlıq eləyirlər. Bəzi klublar var ki, heç ümumiyyətlə onlarla əməkdaşlıq eləməyib. Yəni onlar da tanış olsunlar. Ancaq klublar da, yəni klub rəhbərləri də öz məşqçilərlə bu barədə məsləhətləşib, hər halda onlarla bunu müzakirə edirlər. Digər məsələ ondan ibarət idi ki, klubların bugün yəni Topaz şirkəti məsələsi və klublar öz aralarında hansı şərti, yəni Topaz rəhbərliyi əməkdaşlıq eləmək hazırdır, yəni klublarla. İstər belə deyək, bu klubların adlarını bu stavkalarda istifadə etdiyinə görə istər, yəni Premier Liqa sponsoru olaraq. Sadəcə klublar da öz aralarında bilməli idilər ki, hansı şərti onlardan istəyirlər. Yəni nə şərtlə razıdırlar ki, bannerləri yerləşdirsinlər markalarında Topaz şirkətinə adını və bu gün də onun müzakirəsi getdi. Təbii ki, biz özümüz üçün öz aramızda şərtlərimizi müəyyənləşdirdik. Və müəyyənləşdirdik ki, misal üçün hər hansı Topaz olmasın, ümumiyyətlə titulunun sponsoru olan təşkilat bu öhdəliyi klubların qarşısında yerinə yetirməlidir. İndi düzdür, FFL ilə əməkdaşlıq eləyir, yaxud AFA ilə əməkdaşlıq eləyir, o bizim üçün maraq kəsb eləmir. Bugün titul sponsor olan şirkət, necə deyərlər, yəni konkret olaraq müəyyən şərtlər var ki, klubların qarşısında o şərti yerinə yetirməsə, titul sponsoru edə bilməz, belə deyək. İntizam komitəsinin Kardoza ilə bağlı məsələsi. Mən gələcəm, ona gələrəm. Hə, ikili standartlar nəyə hesablanır? Yox, burada İntizam komitəsinin nümayəndəsi də, yəni üzvü də iştirak elədi. Melik müəllim, təşəkkür edirik ki, gəlib yəni dəvətimizi qəbul elədi. Və burada əslində söhbət Neftçi futbol klubunun oyuncusu, yəni Neftçi futbol klubundan getmir. Yəni, belə bir hallar hər bir klubun başına gələ bilər. Ona görə ki, Neftçi klub rəhbərliyi də ümumiyyətlə futbolçunun elədiyi hərəkətə haqq qazandırmır və dəstəkləmir. Və rəhbərlik də etiraf elədi ki, biz məsələ qaldırmamışıq oradakı həmən güzəşdə olunsun. Yəni, biz heç müdaxilə eləməmişik bu məsələyə. Sadəcə İntizam Komitəsi belə bir qərar qəbul edir. Biz görənliyəm. Yəni, indi belə, yəni onlar da dəstəkləmək, yəni rəhbərlər rəsmi şəkildə bunu bildirdilər. Və həmin məsələndə belə deyək, Azal klubu da haqlı olaraq qaldırmışdı ki, necə olur ki, bizdə də eyni oxşar bir hal baş verir, amma heç biz deməli məktub müraciət edirik, baxılmır, amma digər klub müraciət eləmədən bu belə baxılır və belə bir yəni bu da xoşa gəlməyən bir şeydir. Klublar elə bir klub olmadı ki, bu məsələ haqqında fikir bildirməsin və belə deyək də əleyhinə, yəni Neftçi daxil hər bir klub bunun əleyhinə idi ki, yəni məşqçi belə deyək, hakim oyunda qırmızı kart göstəribsə futbolçunun hərəkətinə görə və 3 oyunluq cəza verilibsə həqiqətən də yenidən baxılanda da demonstrativ şəkildə onun bu hərəkəti görsənir ki, bu demonstrativ şəkildə ya bu qırmızı kart ümumiyyətlə deməli idilər ki, ədalətsiz verilib, səhv edilib olmalı idi. Yəni bunu 3 oyundan 1 oyuna salınmamalı idi və bununla da bağlı biz öz növbəmizdə Klublar Komitəsi olaraq Nizam-İntizam Komitəsinə yetkinliklə səs verməklə qəbul elədik ki, biz məktub ünvanlayaq. İndi Nizam-İntizam Komitəsi o məsələyə yenidən baxacaq, yaxud da növbəti iclaslarında nəzərə alacaq ki, daha diqqətli olmaq lazımdır. Ona görə ki, bizim necə, burada Hakimlər Komitəsinin sədri misal üçün bildirmişdi ki, qırmızı kart çox haqlı bildirilir. Yəni ki, bunun ictimaiyyət də bir mənalı qarşılaşır. Yəni ki, bu məsələlər var ki, bu klubları hamını qayğılandırır. Yəni, belə olmamalıdır. Bugün futbol qaydaları var. Yəni, bu qaydalar həm Neftçi, həm Xəzərlə, yəni klubdan asılı olmayaraq bu qaydaya hamı riayət olmalıdır. Əgər həqiqətən hakim yanlış kart göstəribsə, bu dünya praktikasında var, ləğv oluna bilər o qərar. Yox,
Əgər haqlı göstərib və sonra onu belə deyək, ləğv olunursa, bu da belə olur. Simvolu yenə deyirəm, burada əsas məqamlardan biri odur ki, burada Neftçi klub rəhbərliyi özləri vurğuladılar ki, biz inisiator olmamışıq ki, Cardosa'nın 3 oyununu 1 oyuna salsınlar. Və biz ona heç bir klub rəhbəri də futbolçu